Bismillahirrahmanirrahim. Ve salatu vesselam ala nebiyina Muhammedin ve ala alihi ve sahbihi ecmaîn. Amma ba'd. Aziz ve değerli kardeşler, ilk önce sizlere Allah'ın selamıyla selamlıyorum. Allah sizlerden razı olsun ki bu mecliste iştirak edirsiniz. Allah Teala bizim meclisimize bereket versin. Bildiğiniz gibi Allah Teala Kur'an-ı Kerim'de bizlere bildirir ki, sizler ve sizlerden öncekilere de Allah'tan korkmağı tövsiye edirik, buyururuk. Allah korkusu, yani Müslümana her bir anda, her bir vaxta, her bir dəqiqede lazım olan bir sifətdir. Allah korkusu Müslümanın daima, yani Müslümanla birlikte olmalıdır. Çünkü bu öyle bir sifətdir ki, bu bütün xeyirlərin açarıdır. Təqva sifəti, Allah qorxusu sifəti bütün xeyirlərin açarıdır. Bütün çətinlikləri bunun səbəbi ilə insan həll edir. Bütün çətinlikləri də bunun səbəbi ilə qurtarır, həllini tapır. Və təqva da bildiyiniz kimi Allahın əmrlərinə tabi olub qadağanlardan çəkinməkdir. Təqva dedikdə Allah qorxusu. Yani Allah'ın emirlerine tabi olup ve qadağanlardan çekinmesine təqva deyilir. Ve bazı alimler təqvanı tərif edende deyir ki, təqva tikanlı bir yola benziyor. Deyir ki, tikanlı bir yolda sual verir ki, necə gidersen? Deyir ki, eteğimi kaldıraram ve harada kol yoksa ora basaram. Ve şeyh de cevabında deyir ki, elə təqva budur, yani Allah korkusu budur. Deyir ki, o tikanlar günahlardır, haramlardır. Ve Müslüman tikandan kaçan kimi haramlardan da kaçarsa artık Allah korkusunu elde etmiş olar. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem de daimi bizlere ve sahabalarını her hansı bir sefere gönderdikte, her hansı bir iş başına koydukta ilk nesiyeti olurdu ki Allah'tan korkun. Hatta hadislerin birisinde dedi ki Fettekullaha haythu mâ kunt. Harda olursa olun Allah'tan korkun. Çünkü yani Allah korkusu öyle bir şeydi ki insan öz evinde olduqda da Allah'tan korkmalıdır. Təklikdə de Allah'tan korkmalıdır. Toplumda da Allah'tan korkmalıdır. Səfər etdikdə de, ölkəsini tərk etdikdə de Allah'tan korkmalıdır. İş başında da Allah'tan korkmalıdır. Ailəsiylə bağlı məsələlərdə de insan Allah'tan korkmalıdır. Qonşusuyla bağlı olan məsələlərdə Allah'tan qorxmalıdır, ona haqqına girməməlidir. Və həmçinin də qardaşları ilə bağlı olan məsələlərdə də Allah'tan qorxmalıdır, qardaşlarına zülm etməməlidir. Onları sevməlidir, onları narahat edən səbəblərdən uzaq olmalıdır. Yəni təqva elə bir şeydir ki, hər an müsəlmana lazımdır. Elə bir yer yoxdur ki, deyəsən ki, yəni burada Allah'tan qorxmağa ehtiyac yoxdur. Elə bir mövqe, elə bir məkan, elə bir saat, zaman, vaxt yoxdur. Müslümana bu sifət daima lazımdır. Daima Allah'tan qorxma sifəti Müslümanla beraber olmalıdır. Və hələ xüsus da dediyimiz kimi, Müslüman qardaşları ilə bağlı Allah'tan qorxmalıdır. Qardaşların haqqına girməməlidir, ona zülüm etməməlidir, onun könlünü, qardaşının könlünü sındırmamalıdır. Bu büyük bir sifətdir yani. Müslümanda cəmləşir. Ve Allah Teala Kur'an-ı Kerim'de deyir ki: "Ve tezevvedu fe inne hayra zâdit takva." Deyir ki, azüge toplayın. Azüge toplayın ve en hayırlı azüge de Allah korkusudur. Həqiqətən de insan Allah korkusu meselesinde görürsən ki, yani hataya, səhvlərə yol verir. Toplum içerisinde insan Allah'tan görsənir ki, Allah'tan korkur. Yani Allah'tan korkan biri kimi görsen zahir olunur ama təklikdə görsen ki fərqli bir insandır. Ama həqiqi təqva sahibi odur ki onun üçün təklik ve toplum fərq eləmir. Toplumda necədirsə təklikdə elədir. Təklikdə necədirsə toplumda da elədir. Bu sifəti əldə etmək üçün çoxlu dualar etmək lazımdır. Və təqvaya aparan, Allah qorxusuna aparan səbəblərdən möhkəm yapışmaq lazım. Və təqvanı pozan,
ondan yayındıran, ondan uzaklaştıran sebeplerden, amillerden uzak olmak lazım. Ve takva korkusu, takva meselesi büyük meseledir. Ve Peygamberimiz sallallahu aleyhi ve sellem dediğimiz gibi her hansı bir sahabeni iş başına koyduqda ilk nəsiyyəti olurdu ki Allah'tan qorxun. Səfərə getdikdə ilk nəsiyyəti olurdu ki Allah'tan qorxun. Harada olursa olun Allah'tan qorxun. Çünki Allah'tan qorxan insan bütün haqları qoruyacaq. Bütün haqları qoruyacaq. Qonşusunun haqqını qoruyacaq. İş yerində böyüyünün haqqını qoruyacaq. Valideynlərin haqqını qoruyacaq. Qardaşların haqqını qoruyacaq. Bu takva sifəti herkese, her bir müsəlmana lazım olan bir sifətdir. Allah Teala bizi həqiqi takva sahiblərinə etsin. Ve həmçinin de qardaşlıqla bağlı məsələlərdə Allah'tan qorxması müsəlmanın mütləqdir. Dediyimiz kimi onun könlünü sındırmamalıdır. Onun haqqına girməməlidir, ona zülm etməməlidir, ondan üz çevirməməlidir. Ondan, yani onu deyə, qardaşına arxa çevirməməlidir. Onu alçatmamalıdır. Yani bu takvadandır. Ve müsəlmanın da ve Allah Teala'nın da müsəlmanlardan istediği en büyük meselelerden birisi de kardeşlik meselesidir. Kardeşlik mevzusu. Çünkü Allah Teala Kur'an-ı Kerim'de bizlere buyurur ki innemel mu'minuna ihva. Hakikaten müminler kardeştir. Yani yalnız müminler kardeştir. Yani bu ayet bunu bildirir. Yalnız müminler kardeştiler. Ve sonra diyor ki Allah-u Teala فَأَصْلِحُ بَيْنَ اَخَوَيْكُمْ ve aranızda olan kardeşliği koruyun, möhkemlendirin. Aranızda olan mübahiselerde, ihtilaflarda birbirinizin aralarını düzeltin. فَتَّقُوا اللّٰهَ Allah'tan korkun. Yani hansı meselede? Kardeşliği meselesinde Allah'tan korkun. Hakkına girmeyin, zulmetmeyin. Könlünü sındırmayın. Arkasınca danışmayın. Fettekullaha leallekum turhamun. Allah'tan korkun, rehim olunarsız. Yani bir Müslümanın rehim olması için kardeşliği koruması lazımdır. Kardeşliği koruyarsa o rehim olunur. Allah Teala ona rehim eder. Bu da büyük bir sıfettir. Kardeşlik sıfeti. Çünkü biz biliriz ki El-uhuvvatu imaniye ibadetun. Böyle bir kayda var. Dir ki, kardeşlik ibadettir. Kardeşlik mevzusu, ibadet mevzusu diyor arkadaşlar. Bizce namaz kılırız, oruç tuturuz, diğer ibadetleri ediriz. Kardeşlik mevzusu da bu babdandır, bu sınıftendir. Yani kardeşliğini sevirsense, onun hakkına girmirsen, onu değerlendirirsense, onu kıymetlendirirsense, onu alçatmırsansa artık ibadet etmiş olursan. Buna göre ecir kazansın, sevap kazansın. Ve kardeşlik mevzusu öyle bir mevzudur ki cennete kimi devam eder. Müeyyen bir yerde kurtarmır. Düz cennete kimi devam eder. Hatta cennette kardeşler birbirlerinden söhbet edecek. Kardeşlik mevzusu kurtarmır. Bildiğimiz gibi cennete kimi devam eder. Dünyada çetin vaktinde yanında olması, hatta dünyasını değiştikten ağırırız, hemen kalkırız, onun defniyle bağlı olan ne lazımsa onun dalınca dururuz, geliriz. Yunması, kefenlenmesi, namazın kılınması, defin olunması, bunlar hamısı nedir kardeşler? Ve hemçinin de Peygamberimiz olsanım deyir ki, yani kardeşlik bina kimidir. يَشُدُّ بَعْدُهُ بَعْدًا. İki, nice bina birbirini tutan kimi kardeşlik da birbirini tutmalıdır. Ve yani kardeşliği Allah için sevmek. Eğer kardeşi sevirsen Allah için seveceksin. Allah için ona yani kaygı göstereceksin. Allah için onun yanında olacaksın. Herhangi bir dünya menfaati için yok. Yalnız Allah için. Bu zaman yani biz kardeşlik meselesinde ibadet kimi hayata geçirmiş olarak. Ama bugün çok teessüfler olsun ki Müslümanlar birbirlerinden yüz çevirirler, arka çevirirler, kardeş kardeşin könlünü sındırır, kardeşin hakkına girir.
Amma hansı məsələlərdə? Ən xırda məsələlərdə. Ən lazım olmayan, yəni qardaşlığı bu məsələ ilə pozulması qəti olmayan bir məsələlərlə qardaşlığı pozuruq. Qardaşlıq bir əsildir, yəni. Quran-ı Kərimdə və sünnədə o bildirir ki, Allah Teala bizə qardaşlıq, yəni bütün müminlər qardaşdır. Bu əsildir. Bu bir fundamentdir. Bu fundamenti, bu əsili hər hansı bir xırda məsələ ilə, ixtilaflı məsələlərlə, ictihadi məsələlərlə qətiyyən pozmaq olmaz. Çünki bu əsildir. Sən əsili ancaq əsil bir fikirlə poza bilərsən. Əsilə qarşı çıxan bir şeylə poza bilərsən. Amma əsili ixtilaflı mübahisələrlə, ixtilaflarla, ictihadi məsələlərlə pozması mümkün deyil. Ona görə bu mövzuda qardaşlıq mövzusunda möhkəm olmaq lazımdır. Çünki qardaşlıq olarsa bərəkət olar. O toplumda, o cəmiyyətdə, o xalqda birlik olar və bərəkət olar. Amma qardaşlıqdan uzaq olarlarsa, yəni qardaşlıq olmazsa, parçalanma olarsa, o cəmiyyət bir ola bilməz, möhkəm ola bilməz, xalq bir ola bilməz, güclü ola bilməz. Ona görə də ən gözəl, yəni hansı bir əməliyyə deyək ki, qardaşlıqla bağlı mövzularda ən lazım olan mövzu odur ki, qardaşlığı qorumaq. Bütün qardaşlığa gələn, yəni pozan səbəblərdən uzaq olmaq. Qardaşlığı qoruyan, sıxlaşdıran səbəblərdən möhkəm yapışmaq. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Mədinəyə gələndə ilk elədiyi iş, ilk gördüyü əməl qardaşlıq əməli oldu. Yəni qardaşlıq elədi. Kimlərin arasında? Mühacirlərlə, ansarlar arasında. İlk işi oldu ki, onları dedi ki, filankəs filankəsin qardaşıdır. Filankəs filankəsin qardaşıdır. Bu qardaşlıq oldu. Əgər müsəlmanlar qardaş olarsa, bir olarsa, o zaman düşmən müsəlmanlara qalib gələ bilməz. Necə ki, bunu illər öncə düşmənlərə göstərdik. Yəni, həqiqətən də o günü bütün müsəlmanlar bir idilər. Hamısı bir yumruq kimi idilər və elə də əlhəmdülillah Allahın zindən zəfər çaldıq. Və beləliklə də bu, böyük bir neymətdir. Bu qardaşlığın neymətini, birliyin neymətini biz artıq şahid olduq. Ona görə bu qardaşlığı pozan səbəblərdən uzaq olmaq lazım. Fikirlərdən, düşüncələrdən, xurafətlərdən. İslam dini gəlib ki, qardaş olun deyir. Parçalanmayın deyir. Amma biz parçalanmayın deyən nöqtəni götürürük, parçalanırıq. Amma qardaş olun deyən məsələni götürmürük, ondan uzaq dururuq. Acaq İslam dini bizə qardaş olun, bir olun, onu buyurur. Allah-u Teala deyir ki, وَلَا تَكُونُ كَلَّذ۪ينَ تَفَرَّقُوا وَاَخْتَلَفُوا O kəslər kim olmayın? Onlar firqələrə, cemaatlara bölündü, firqələrə bölündü, ixtilafa düşdülər. Onlar kim olmayın? Digər ayətdə deyir ki, وَاَعْتَسِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا Allahın ipindən möhkəm yapışın. Bunlar hamısı göstərir ki, toplum şəkildə, birlik şəkildə Allahın ipindən möhkəm yapışın. Və beləliklə, müsəlmanların bir olmasına, olması üçün, möhkəm olması üçün ən böyük amil odur ki, onlar həm fikirdilər bütün məsələlərdə. İxtilaflı məsələlərə getmirlər, mübahisəli məsələlərə müdaxilə etmirlər, başlarını qoşmurlar və mübahisə etmirlər, ixtilaf etmirlər, firqələrə, cəmaatlara parçalanmırlar. Və hər hansı bir qardaşını da müəyyən İxtilaflı məsələyə görə tərk etmir. Dedik ki, qardaşlıq bir əsasdır. Bu əsas hər hansı bir ixtilaflı məsələ ilə, hər hansı bir ictihadi məsələ ilə pozula bilməz. Allah-u Teala Quran-ı Kerim dedi ki, اَتِعُوا اللّٰهُ وَاَتِعُوا الرَّسُولُ Allah'a və Rasuluna tabi olun. Allah-u Teala da bizdə istədiyi nədir? Qardaş olun. Və Peyğəmbərimiz olsun bizdə istədiyi nədir? Qardaş olun. وَلَا تَنَازَعُوا Mübahisə etməyin. Yəni, Allah-u Teala bizə mübahisə etməyi haram buyurur. Çünki mübahisə etmək
qardaşlığı pozur. Çünki baxın, Quranda, Quranda və sünnədə o qədər şeylər var ki, Allah-u Teala onları qadağan edir və Peyğəmbərimiz olsun o şeyləri qadağan edir. Hamısının sonu qardaşlığı pozan səbəblər olduğuna görə. Deyir və Allah-u Teala Quranda deyir ki, bir-birinizə qeybətini etməyin. Qeybətini etməyin. Bir-birinizi lağ etməyin. Bir-birinizə adlar qoşmayın. Bir-birinizin malını yeməyin. Bunlar hamısı nəyə görədir? Qardaşlıq bərqərar olunsun və pozulmasın və davamiyyətli qalsın. Çünki bu səbəblər hamısı qardaşlığı pozan səbəblərdir. Qeybət etməsi, lağ etməsi, ləqəb, yəni ona ad qoşması, alçatması. Və Peyğəmbərimiz olsam hədisdə deyir ki, Əl-Müslim, Əxil-Müslim, müsəlman müsəlmanın qardaşıdır, ona zülm etməz, ona haqqını yerməz, ona alçatmaz. Yəni bunlar hamısı görürsən, qardaşlığı pozan amillərdir. Səhallardır ki, Peyğəmbərimiz olsam bizə xəbər verir. Və deyir ki, qardaşın alış-verişi üzərinə alış-veriş etməyin. Məqsəd nədir? Qardaşlıq qalsın. Çünki arada, yəni şeytan araya girər və qardaşları bir-birinə vurar. Deyir ki, alış-verişi üzərinə alış-veriş etməyin. Qardaşının nişan etdiyini üzərinə nişan etməyin. Yəni bunlar hamısı göstərir ki, yəni qardaşlıq qorunsun deyən olan əmirlərdir və qadağanlardır. Və həqiqi əhl-i sünnənin sifətləri də, yəni biz özümüzü əhl-i sünnəyə nisbət edirik, əhl-i sünnə və cəmaəyə nisbət edirik. Və bu əhl-i sünnə, əhl-i sünnənin də özünə məxsus, özünə uyğun sifətləri var. Onlar daimə əhl-i sünnə orta yolu götürür, orta yolu tutur. Çünki Allah-u Teala Quran-ı Kerimdə deyir ki, وَكَذَٰلِكَ جَعَلْنَاكُمْ اُمَّتًا وَسَطًا Biz sizləri orta ümmət etdik. Orta ümmət etdik. Və əhl-i sünnənin sifətlərindəndir ki, onlar ibadətlərində, dinlərində orta yolu tuturlar. Və Peyğəmbərimiz s.ə.v. qaydada, fikir qaydada da bildirilir ki, deyir ki, Peyğəmbərimiz s.ə.v. ümməti digər ümmətlərin arasında orta ümmətdir. Peyğəmbərimiz s.ə.v. ümməti digər ümmətlərin arasında orta ümmətdir. Necə ki, Allah-u Teala deyir ki, وَكَدَٰلِكَ جَعَلْنَاكُمْ اُمَّتًا وَسَطًا Sizləri orta ümmət etdik. Bu orta deyiləndə qəsd olunan şey nədir? Yəni, ibadətdə orta olmaq. Hər hansı bir ibadət məsələlərində orta yol tutmaq. Həddi aşmamaq, və səhlənkar olmamaq, orta yolda olmaq və necə ki, Peyğəmbərimiz s.ə.v. ümməti, ümmətlər arasında orta ümmətdir, əhl-i sünnə və cəma da firqələr arasında orta firqədir. Firqələr arasında bildiyiniz, tanıdığınız, eşitdiyiniz firqələr arasında orta firqədir. İmam məsələsində, ibadət məsələsində, böyüklərə itaat məsələsində fərq eləməz. Orta yolu tutur daimə. Ya xavaricilər kimi, ya yaxud da təkfirçilər kimi şiddət ayətləri götürürlər və yaxud da şiddət hədislərindən istifadə edirlər. Bir tərəfli hərəkət edirlər. Onlar kimi deyirlər. Və yaxud da murciələr kimi səhlənkar, yəni yumşaq ayətləri və yaxud da yumşaq hədisləri götürürlər, ondan istifadə edirlər. Amma əhl-i sünnə bunların ortasındadır. Yeri gələndə şiddət ayətlərindən istifadə edir, yeri gələndə yumşaq ayətlərdən, yumşaq hədislərdən istifadə edir. Necə ki, xavaricilər böyük günah sahibinə nə deyir? Böyük günah sahibini xavaricilərin əqidəsinə görə İslam dairəsindən çıxır. Kim böyük günah edərsə, onlara görə İslam dairəsindən çıxır. Murciəyə görə də böyük günah sahibi edən, böyük günahı edən insan onun imanına heç bir təsiri yoxdur. Nə qədər günah edir etsin, imanına heç bir təsiri yoxdur. Amma əhl-i sünnə nə deyir? Böyük günah sahibi nə deyir ki, böyük günah sahibi Allah-u Teala'nın iradəsi altındadır.
Allah Teala istese bağışlayar, istese əzab verir. Ve beləliklə bütün halları, bütün məsələlərdə Əhl-i Sünnə orta yoldadır. Bunu misal kimi bunu çəkdim, amma bunun kimi misallar, bunun kimi hallar, məsələlər çoxdur. Əhl-i Sünnə orta yolu götürür. Necə ki Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin bir toplum sahabə Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin evinə gəlir və Peyğəmbərin ibadətini soruşurlar. Ayşə radiyallahu anha Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin ibadətindən xəbər verir. Və onlar qayıdırlar və qayıtdıqda deyirlər ki, biri deyir ki, mən gecələri yatmayacağım, ibadət edəcəm. Digər deyir ki, gündüzləri oruç tutacağım, gecələri namaz qılacağım. Digər deyir ki, mən heç evlənməyəcəm. Belə fikirdə olurlar. Amma hamısı xeyir istəyirdir, elə deyilmi? Xeyir dalıncadır fikirləri, ibadətdir. Ancaq xəbər Peyğəmbərimiz s.ə.və çatanda deyir ki, o qövmə nə olub ki, onlar həddə aşırlar. Deyir ki, mən gecələri yatıram, ibadət edirəm. Gündüzləri oruçturam, iftar, yəni oruç tutmayan günlərim də olur. Evlənirəm. Fəmən rəğibə an sünnəti fəleysimində. Kim mənim sünnətimdən uzaqlarsa, o bizdən deyil. Yəni, bu əməlin doğru olmadığını Peyğəmbər bildirir. Yəni, onların orta yol tutmadığı üçün Peyğəmbər onları inkar etdi. Ona görə Əhl-i Sünnənin sifətindən ki, onlar bütün işlərində, bütün ibadətlərində orta yolu tutur, orta mövqeyi tutur. Və həmçinin Əhl-i Sünnənin sifətləri, belə deyək, çoxdur sifətləri və ondan ikincisi də Əhl-i Sünnə digər firqələrdən fərqli olaraq onlar etiqadlarını və ibadətlərini kitab və sünnədən götürürlər. Kitab və sünnədən götürürlər. İbadət məsələlərini, etiqad məsələlərini, müamilə məsələləri olsun, fərq etməz. Hamısında hara dayanırlar? Kitab və sünnəyə dayanırlar. Digər firqələrdən fərqli olaraq, Əhl-i Sünnənin üstünlüyü odur ki, onlar daimə etiqadını, müamiləsini, ibadətini kitab və sünnədən götürür. Amma digər firqələr isə, görürsən, uydurma hədislər, xurafət, yuxular, yuxudan götürür. Bəzən deyir ki, mən yuxuda filan şeyhi belə gördüm, belə edirdi. Və yaxud da filan şeyh gəldi mənə, yuxuda dedi ki, bunu et, mən də edirəm. İbadət adı ilə həyata keçirir. Amma Əhl-i Sünnə belə deyil. Əhl-i Sünnə etiqadını, ibadətini, müamiləsini hamısını kitab və sünnədən götürür. Bu Əhl-i Sünnənin sifətidir. Amma Əhl-i Bidə dediyimiz kimi, onlar isə uydurma, xurafət, yuxudan filan belə şeylərdən götürür. Və həmçinin əhl-i sünnə sifətlərindən odur ki, yalnız tək olan Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdir ki, onun sözünü bir dəfəlik qəbul edirlər. Bir dəfəlik qəbul edilən söz şəxs Peyğəmbərimiz sallallahu aleyhi ve sellemdir. Bu əhl-i sünnənin sifətidir ki, onlar bir dəfəlik sözü qəbul olunan şəxs Peyğəmbərimiz sallallahu aleyhi ve sellem tanıyırlar. Onun dışında, onun xaricində kim olmasından asılı olmayaraq bir dəfəlik sözü qəbul olunur. Amma Əhl-i Sünnə bu şeydə Əhl-i Sünnənin sifəti odur ki, onlar yalnız şəkildə, tək şəkildə sözü tərəddüdsüz götürülən söz Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin sözü. Amma əhl-i sünnədən kənarda olan firqələr onlara deyəndə ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə deyib, deyir ki, filan məzhəb alimi nə deyib? Və yaxud da filan kəs nə deyib? Və yaxud da digər firqələrə irad tutanda ki, burada bu məsələnin cavabı bu hədisə dayanır. Deyir ki, biz mənim alimim belə deyir. Mənim şeyxim belə deyir, amma Əhl-i Sünnə də elə deyil. Halbuki İbn Abbas radiyallahu anhu hər hansı bir məsələdə, həclə bağlı məsələdə ixtilaf düşür və İbn Abbas qərar verir ki, Peyğəmbərimiz olsa belə deyərdi.
Birisi qayıtır, deyir ki, biz Abu Bakr Ömer ne deyir? Onda İbn Abbas gəzər deyir ki, mən deyirəm, sənə deyirəm ki, Resulullah Aslan belə deyir. Və sən deyirsən, Abu Bakr Ömer necə deyir? Baxın, Abu Bakr Ömer'in sözü qəbul olunmursa, Peyğəmbərimiz Aslan'ın sözün qarşısında, ondan sonraki insanların sözü qəbul oluna bilər mi? Əlbəttə ki, yox. Və beləliklə, Əhl-i Sünnənin sifəti odur ki, onlar yalnız bir yəni insandır ki, şəxsdir ki, onun sözünü tərəddüdsüz qəbul edirlər. O da Muhammed sallallahu aleyhi ve sellem. Amma digər firqələrdə isə fərqi yoxdur. Bəzən görürsən ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem sözü kənarda qalır, şeyhinin və aliminin sözü ilə dayanır, oturur, durur. Və Peyğəmbərimiz sözünü kənara qoyur. Amma Əhl-i Sünnə bu sifətdən uzaqdır. Və həmçinin Əhl-i Sünnə sələfin sifətlərindən birisi də odur ki, onlar daima etiqad məsələlərində sələfin düşüncəsinə, sələfin anlamına qayıtırlar. Etiqad məsələlərində. Etiqad məsələlərində yalnız sələfin, yəni sahabənin və tabiinlərin düşüncəsinə qayıtırlar. Bu, Əhl-i Sünnənin sifətidir. Amma digər firqələr nə deyir? Deyir ki, onlar da kişilərdir, biz də kişilərik. Amma Əhl-i Sünnə etiqad məsələsində nə deyir? Etiqad məsələsində, bunu yadda saxlayın qardaşlar, inanc məsələlərində, iman məsələlərində, etiqad məsələlərində sələfin fəhmindən, yəni düşüncəsindən başqa düşüncə batil sayılır. Sələfin düşüncəsindən geri düşüncə etiqad məsələlərində batil sayılır. Amma qaldı ki, digər məsələlərdə, digər müamilə məsələlərində, fikir məsələlərdə fərqli ola bilər. Yəni, çünki orada sələf həm fikir deyirlər. Fikir məsələlərdə fərqli-fərqli rəylər var. Amma etiqad məsələlərində sələf bir rəydədirlər. İnanc məsələlərində bir rəydədirlər. Və buna görə də etiqad inanc məsələlərində sələfin fəhmindən, düşüncəsindən, anlamından başqa düşüncə, anlam batil sayılır. Amma qaldı ki, fikir məsələlərdə bu normaldır. Bir də görürsən ki, hər hansı məsələdə Ömər radiyallahu anhu bir rəy var, digər sahabədən başqa bir rəy var, digər sahabədən başqa bir rəy var. Bu ixtilaf ola bilir. Çünki burada yəni ixtilafın olması mümkündür yəni. Amma etiqad məsələsində belə bir şey yox, bir rəy var. O məsələlərdə ki, Əhl-i Sünnə ixtilaf edib, orada ol baş verə bilir. Sahabənin, fərqli-fərqli sahabələrin fikirləri baş verə bilir, rəyləri ortaya çıxa bilir. Çünki sahabələrin rəyləri, fikirləri iki şərtlə qəbul olunur. Yəni, bir sahabənin sözü nə vaxt hüccət sayılır, dəlil sayılır, əgər kitab və sünnəyə müxalif olmadıqca dəlil sayılır. Sahabənin sözü, əgər kitab və sünnəyə açıq bir dəlilə müxalifsə, o zaman qəbul olunmur sahabənin sözü. Və ikinci də, bir sahabənin sözünə digər sahabə müxalif olmasa, olmamalıdır. Əgər bir fikri, bir neçə sahabə deyirsə, fərqli-fərqli fikir, o zaman yəni sahabənin sözü qəti olaraq yəni, deyə bilməzsən ki, mütləq bunu götürməlisən. Elə bir şey yoxdur. İki hal. Bir, kitab sünnəyə uyğun olmalıdır. Əks halda götürülmür və yaxud kitab sünnəyə müxalif olunmalıdır. İkinci sifət də odur ki, sahabənin sözü digər sahabəyə müxalif olmasın. Digər sahabəyə müxalif olarsa, deməli, orada fikir ayrılığı var. Sən digər sahabənin fikrini də götürə bilərsən dəlilinə əsasən və yaxud da o biri sahabənin fikrini də dəlilinə əsasən götürüb əməl edə bilərsən. Amma əqidə məsələlərində, inanc məsələlərində sələfin fəhmindən, sahabələrin fəhmindən başqa fəhm, düşüncə batil sayılır. Amma əhl-i bidə bildiyiniz kimi inanc məsələlərində hər hansı bir fikirləri xurafət, uydurma məsələ, hədislərlə, xurafətlə, yuxularla dediyimiz kimi ən çox yuxuya üstünlük verirlər bəzi firqələr. Bu ilə etiqadlarını qururlar. Əhl-i sünnə bu sifətdən uzaqdır. Həmçə, Əhl-i Sünnənin sifətlərindən
Onlar de ağıllarını dəlilə tabi edirlər. Bu əhl-i sünnənin sifətidir. Onlar ağıllarını dəlilə tabi edirlər. Dəlili ağılına yox. Və əsas da qeybi məsələlərdə, imam məsələlərində ağıla yer vermirlər. Bunu bir dənə diqqətlə qulasın. Qeybi məsələləri, yəni imam məsələləri, qardaşlar, iman, inanc məsələləri, əqidə məsələləri qeybi məsələlərdir. Necə qeybidir? Allaha iman qeybidir. Ahirətə, mələklərə, peyğəmbərlərə, qəbir əzabına, cəhənnəmə, cənnətə, sırat və yəni bildiyiniz hər hansı bir məsələ. Bunlar hamısı qeybidir. Elə deyilmi? Əhl-i sünnə qeybi və yaxud da ad və sifətlər, Allahın ad və sifətlər mövzusunda da. Bu da qeybidir. Əhl-i sünnə qeybi məsələlərdə ağla yer vermir. Bu əhl-i sünnənin sifətidir. Onlar qeybi məsələlərdə ağla yer vermir. Yəni necə, nə cür bu suallar vermir. Əgər kitab və sünnədə cənnətdə filan şey var, təsdiq olunursa, deyir ki, bəli, var. Və kitab və sünnədə qəbir əzabı var, qəbirdə filan suallar olunur, təsdiq olunursa, deyir ki, bəli, var. Çünki ağıllarını birbaşa dəlilə tabi edirlər. Necə və nə cür demədən. Bu, əhl-i sünnənin sifətidir. Yəni, qeybi məsələlərdə ağla yer vermirlər. Yəni, necə yer vermirlər? Müstəqil şəkildə. Yəni, müstəqil şəkildə ağla yer vermirlər qeybi məsələlərdə. Kitab və sünnə neyi təsdiq edirsə, onu təsdiq edir. Kitab və sünnə nədən uzaq durur, çəkindiribsə, ondan çəkinirlər, uzaq dururlar. Və əhl-i sünnənin sifətləridir ki, onlar etiqad məsələlərində, qeybi məsələlərdə ağla yer vermir. Amma digər fikirlər isə nə ayrılırlar? Ağla yer verirlər. Və sual verirlər ki, necə? Necə ola bilər? Bu suallara gedirlər. Niyə? Çünki ağılları qəbul eləmir. Çünki ağılları, dəlilləri qəbul etmək istəmir. Və buna görə də nə ayrılırlar? Necə və nə cür? Necə ola bilər? Suallar verməyə başlayırlar. Misal üçün, Allah-u Teala İbrahim-i Kerim dedi ki, sənə, yəni İblisə deyir ki, sənə nə mani oldu ki, mənə əlimlə yaratdığıma ibadət edə, səcdə edəsən. Əhl-i sünnə Allah-u Teala'nın əlinin olduğunu ispat edir. Amma necə əlinə gedirmi? Xeyr. Quran-ı Kerim dedi ki, əlimlə yaratdım, əhl-i sünnə ispat edir. Əlilə yaratdı. Necə, nə cür? Bunlara getmədən. Amma əhl-i bidət əhli isə necə, nə cür deyirlər və ağıllarını soxurlar və ona görə də xatalara, nöqsanlara yol verirlər. Və əhl-i sünnə isə onlardan, bidət əhlindən fərqli olaraq onlar qeybi məsələlərdə ağla yer vermir. Quran-ı sünnə neyi təsdiq edib, onu təsdiq edirlər. Quran-ı sünnə nədən çəkindirib, ondan çəkinirlər. Çünki yəni, inanc məsələləri, imam məsələləri 99% qeybidir. Hansı ki saydım, cənnət, cəhənnəm, onun içərisində olan şeylər. Bunlar hamısı qeybidir. Biz iman gətirdik. Nəyə görə iman gətirdik? Kitab və sünnə bunu belə deyir bizə, belə öyrədir. Və həmçinin əhl-i sünnənin sifətlərindəndir ki, onlar yaxşı işləri əmr edib, pis işlərdən çəkindirir. Çünki Allah-u Teala Quran-ı Kerim dedi ki, وَكُنْتُمْ خَيْرُ اُمَّتِنْ اُخْرِجَتِنْ نَزْ تَأْمُرُونَ بِالْمَعْرُوَ وَتَنْهَوْنَا الْمُنْكَرِ Deyirsiniz, ümmətlər arasında ən xeyirli ümmət olduz ki, insanları yaxşı işləri əmr edib, pis işdən çəkindirən bir ümmətsiz. Bu əhl-i sünnənin sifətidir ki, onlar daima ətrafında olan pisliklərdən insanları çəkindirirlər. Və yəni yaxşılı işlərə isə ətrafa öyrədirlər. Bu əhl-i sünnənin sifətidir. Necə ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm Əli radiyallahu anhu deyir ki, sənin əlinlə bir insanın İslam'a gəlməsi qırmızı dəvədən xeyirlidir. Bu da əhl-i sünnənin sifətidir ki, onlar daimə yaxşı işləri əmr edərlər və pis işdən çəkindirərlər. Və həmçinin də əhl-i sünnənin sifətlərindən odur ki, onlar bir-birlərinə nəsihət edərlər. Bir-birlərinə nəsihət edərlər və yaxud da bir müsəlman qardaşı digər müsəlmandan nəsihət istəyərsə, ona nəsihət verir.
Çünkü Peygamberimiz sallallahu aleyhi ve sellem diyor ki "Eddinu nesiha." Peygamberimiz sallallahu aleyhi ve sellem dini ne adlandırdı? Nesihat adlandırdı. Din nesihattir. Ve ehl-i sünnet sıfatındandı ki onlar birbirlerine nesihat edirler. Büyüklerine, küçüklerine, hamısına ne ederler? Nesihat ederler. Bu ehl-i sünnetin sıfatlarıdır. Ve hemçinin de ehl-i sünnetin sıfatlarını dedi ki onlar bütün meselelerde dediğimiz gibi selefe kaydılar. Selefin düşüncesine, fikrine kaydılar. Bunu bir zikretti. Ve hemçinin de ehl-i sünnetin sıfatlarındandır ki onlar emirleriyle bağlı, büyükleriyle bağlı meselelerde ona itaat edirlər. Emirlerine tabi olurlar. Bu ehl-i sünnetin menhecindendir, əqidəsindendir kardeşler. Yani sen yani büyük büyük bir emirlere, hakimlere itaat etmek bu ehl-i sünnetin menhecidir. Ehl-i sünnetin sifətidir, qaydasıdır. Onlar öz hakimlerine doğru işlerde, halal işlerde itaat edirlər. Ve onun ardınca, arkasınca danışmırlar. Toplumda ona karşı hiç ne danışmırlar. Onu gözden salmırlar. Bu ehl-i sünnetin sifatidir. Hatta zulüm görsem beni. Bakın Peygamberimiz olsam deyir ki "İn darabe zahrek ve ahade malek." İki sen dövülsen de, malın götürülse de itaatten çıkma. Burada hadis gösterir ki zulüm vardır, düz mü? İnsan dövülür, söylülür, malı götürülür ama Peygamberimiz sallallahu aleyhi ve sellem diyor ki ne de? İtaatten çıkma. Ve ehl-i sünnetin sıfatındandır ki, menhecindendir, üslublarındandır ki onlar emirlerine itaat edirler. Emirlerine diye ki hoşa gelmez fikirler, toplum şekilde arkasınca danışmak ve insanları ona karşı kaldırmak meselelerinden uzaktılar. Bu ehl-i sünnetin sıfatıdır. Ama diğer firgelerde bu şey geniş yol, yani geniş yer tutuyor. Yani sen havaricilerde, tekfircilerde bu mevzuda onlar ehl-i sünnetin sıfatından, ehl-i sünnetin menhecinden uzaktılar. Onlar günahkar hakimi, zulmeden hakimi İslam dairesinden çıkarırlar. Ama ehl-i sünnet hayır. Yani hakim zulmetse de, günah etse de ona karşı çıkmasını Peygamberimiz sallallahu aleyhi ve sellem izin vermir. Allah Teala bize eşli faydalardan eylesin. Allah Teala bu sıfatları, bu güzel sıfatları bize cem eylesin. Allah Teala sizden razı olsun kardeşler.